İbn Sina'nın sevgi ilə əlaqəli bir fikri var. O deyir ki, ümumiyyətlə fəlsəfi kitablarda belə bir mövzu var ki, yaradılış nəyə görə yaranıb, biz nəyə görə yaranmışıq? Bunun kökü gedir durur sevgiyə, gedir durur Tanrıya və Tanrı da insanları, bütün kainatı ona görə yaradıb ki, o onları sevir və Tanrının sevgisi səbəb olub ki, hər bir şey yaransın. Bu, həqiqətən də böyük bir, yəni, dərin bir mənadır. Sevgi var, yaradılışın qayəsində sevgi var. Nə gözəl. Və yaradılışın mövcudluğunun davamlı olmağında da sevgi var. Yəni, bizi yaşadan da sevgidir bir fərd olaraq. Kainatın özünü də yaşadan sevgidir. Yəni, Tanrının sevgisi kainatı yaşadır və onu yaratmağına səbəb olur. Ümumiyyətlə, sevgi o qədər belə dərin bir anlayışdır ki, sevgisiz istənilən ünsiyyət çox davam eləyə bilmir. Yəni, deməli, bizim ünsiyyətlərin ana kökü də durur sevginin üzərində. Sevgidən yoxsul olan hər hansı bir ünsiyyət çox davam eləməyəcək.